Karantin rejiminin daha da sertleşmesi operativ qərargah qərarına bağlıdır. Kanal 8 haber verir ki, bunu Nazirlər Kabineti yanında operativ qərargahın mətbuat konferansında Təbibin Şöbə Müdiri Yaqut Qarayeva deyib. O bildirib ki, sertleşme ile bağlı evvelceden bir şey demek düzgün olmaz. Biz sertleşmeye gitmek istemesek de, qaydalara riayet olunmasa ve rəqəmlər artsa, mecburiyet karşısında kalıp sertleşmeye gitmeli olacak. Ama bu barədə yine de operativ qərargah qərar verecek, deyə Yaqut Qarayeva bildirib.